Amerika Birleşmiş Ştatları Şimali Koreyanın Rusiyaya silah yardımına dair dəlilləri BMT Təhlükəsizlik Şurasının komitəsinə təqdim edib. Bu barədə Ağ Evin Milli Təhlükəsizlik Məsələləri üzrə sözçüsü John Kirby məlumat verib. Kirby Rusiyanın dəmir yol vaqonlarının Şimali Koreya ərazisinə daxil olmasına dair Amerika Birləşmiş Ştatları kəşfiyyatının əldə etdiyi görüntüləri nümayiş etdirib. Bu fotoda görünür ki, noyabrın 18-də Rusiyaya məxsus 5 dəmir yol vaqonu Rusiyadan Şimali Koreyaya yola düşüb. Növbəti gün, noyabrın 19-da isə Şimali Koreya həmin vaqonları nəqliyyat konteynerləri yükləyib və qatar Rusiyaya qayıdıb. John Kirby'nin sözlərinə görə Şimali Koreyanın Rusiyanın Wagner özəl hərbi şirkətinə silah tədarükünü davam etdirəcəyi gözlənilir. Rəsmi Pxenyanın bu addımını pisləyən Amerika Birləşmiş Ştatları rəsmisi Şimali Koreyanın BMT Təhlükəsizlik Şurasının qətnaməsini birbaşa olaraq pozduğunu vurğulayıb. Amerika Birləşmiş Ştatları rəsmisi Maliyyə Nazirliyinin Wagner özəl hərbi şirkətini transmilli cinayətkar təşkilat elan edəcəyini və gələn həftə ona qarşı əlavə sanksiyalar tətbiq olunacağını açıqlayıb. Döyüşlər isə davam edir. Son sutkada Ukrayna silahlı qüvvələri ondan çox yaşayış məntəqəsində Rusiya tərəfinin hücumlarını dəf edib. Bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı məlumat verir. Qeyd olunur ki, Rusiya qoşunları Ukrayna ərazisinə 7 raket və 15 aviasiya zərbəsi endirib. Reaktiv yayılım atəşi sistemlərindən 70-ə yaxın atəş açıb. Baş qərargahın məlumatına görə Rusiya hərbi qüvvələri yenə də əsas səylərini Baxmut və Avdiyevka istiqamətlərində hücum əməliyyatlarına yönəldir. Bu ərazidə şiddətli döyüşlər davam edir. Fərdə Abbasova, Ləman Rüstəmova, ATV Xəbər.